Bir daha müharibə qanqada olmasın. Əskərimiz cavandı, şirin candan olmasın. Anaların gözləri acı yaşla dolmasın. Allah rəhm elə bu millətə sən. Bayrağa bükülüb şəhid gəlməsin. Analar saçını yolub yerlərə vay bala deyərək fəvan etməsin. Bizim bu günlərdə yaşadığımız zəfər dolu günlərə qalibiyyətimiz üçün əlbəttə ki, mən fəxr edirəm Azərbaycanlıyam deyib də. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır nidası ilə çıxış edən və bu nidanı 44 günlük zəfər dolu vətən savaşının qalibiyyəti ilə təsdiqləyən Cənab Ali Başkomandanıza və onun dəmir yumruğu ətrafında sıx birləşərək bu qalibiyyəti bizə yaşadan müzəffər ordumuza, cənnətlik şəhidlərimizə, yar əzalı qazilərimizə, veteranlarımıza hər birimiz bir can borcluyuq. Bütün şəhidlərimizə Allahın bir daha nurlu salamı olsun deyib və onların nurlu ruhları qarşısında dönə-dönə usanmadan baş əyirəm. Bugün burada biz varıqsa onların hesabına biz buradayıq. Və məni tanıyanlar da tədbirlərdən, şəhid tədbirlərindən bilirlər ki, mən onların bir bacısı kimi onlara şeir ithaf etmək, özümə bir şairi olaraq, nazlı yazar olaraq, bir vətənpərvar el qızı olaraq özümə borc bilirəm. Bu gün sübh tezdən də iki qardaşa, yenilməz ordunun iki qardaşına şiir yazmışam və onu burada sizinlə görüşəcəm. Əgər əli yazmasına baxaramsa, mən üzrlü hesab edəsiniz. Cəsarətlidir, igid nərdir bil onlar. Aslan biləklidir, hünərdir onlar. İki qardaş bir yerdə cəbhəyə yollananlar. İman, Bəhram, Məmmədzadə olanlar. Qartallar yuvası köksündə olan, qayalı dağların başında duran, Dilbər Qarabağı düşməndən alan, İcitdir, nərdir bizim oğullar? İman, Bəhram, Məmmədzadə olanlar. Bəsdir çəkdiyimiz bu həsrət, bu qəm, Qarabağı işğaldan azad edəcəm. Bu idi onların sözü, amalı. Unutmaq olar mı bu oğulları? Ananızın gözləri dikilsə də yollara, sizi deyib gələn dosta, tanışlara, sözün şuarı budur bilin onlara. Oğullar yoxdursa bu gün yanında, təsəllim onların şəhid adında. Ucalı zirvənizlə qəlblərə möhür vurdunuz. İmam Bəhram qardaşları, siz qəhrəman oldunuz. Siz qəhrəman oldunuz. Vətən sevdası ilə min əzaba dözdülər. Qardaşlar bu yolu bilin bircə getdilər. Neçə ilin olmazın onlar olar etdilər. Qarabağı düşməndən onlar azad etdilər. Qarabağ Azərbaycandır nida ilə dedilər. Üç rəngli bayraqla himn səsləndirdilər. Şirin canlarından keçsə də onlar yaşa Azərbaycan var ol dedilər. Yaşa Azərbaycan var ol dedilər. Sağ olun.